Real TV Ağdamdan canlı yayımlarına devam edir. Biz en son haberleri Ağdam-Xankəndi yolundan çatdırırıq. Dünəndən itibaren bildiğimiz kimi Azərbaycan Qızıl Aypara Cəmiyyəti 40 tondan ibaret humanitar yüklə dolu 2 humanitar yardım tırını Ağdam-Xankəndi yoluna yola saldı ve bu yolla həmin tırlar getməliydi Xankəndinə, Azərbaycanın Xankəndidə yaşayan erməni əsirli sakinleri üçün. Lakin həmin tırlar Ağdam-Xankəndi kendi yolunda Rusya sülh məramlarının müvəqqəti yerləşdiyi ərazidə, əraziyə yaxın yerdə dayandırılıblar və onların hərəkəti məhdudlaşdırılıb və onların rəhbərliyi, nümayəndəliyi Rusya sülh məramlı kontingentinin rəhbərliyi ilə, komandanlığı ilə danışıqlar aparır və bir neçə dəfə danışıqdan sonra isə dünən deyildi ki, həmin tırların Xankəndiyə buraxılıb-buraxılmayacağı ilə bağlı dəqiq bir məlumat sabah, yəni bugün veriləcək. Ama bugün de hala da hiçbir məlumat verilmeyip ve tırlar gözlüyor. Gecəni ise Qızıl Aypara Cəmiyyətinin nümayəndələri, mobil könüllü dəstələri ve hemçinin biz media organları da elə məhz burada, bu yolda keçirtdi. Burada çadırlar qurulub, həmin çadırlarda gecəni keçirtdi ve günün erken saatlerinde ise bura xarici media qurumlarının nümayəndəlikləri, Azərbaycan nümayəndəliklərinin əməkdaşları gəlmişdi. Bloomberg'in, Get Image'in, BBC'nin əməkdaşları gəldilər və hazırki proseslə yaxından tanış oldular. Onlar gördülər ki, Azərbaycan tərəfinin göstərdiyi qayğı və diqqət təqdirə layiqdir. Yəni biz hazırda iki humanitar yardımla dolu tırı burada saxlamışıq hazır vəziyyətdə və əgər buraxılsaq, həmin yardım tırları Xankəndiyə gedəcək. Onların içində əsasən un məmulatları təşkil edir ki, həmin media orqanları da elə həmin unlarla yaxından tanış oldular və onların həmin unlar barəsində əsassız ittihamlar var idi. Onları da bir mənalı şəkildə Qızıl Aypara Cəmiyyəti təkzib etdi və bildirildi ki, həmin unlar barədə, həmin məhsullar barədə Rusiya sülh məramlı kontingentinin nümayəndələrinə, komandanlığına bizim keyfiyyət sertifikatımız təqdim olunub və biz artıq sadəcə olaraq cavab gözləyirik. Cavab gözləyirik ki, sözü gedən tırlar nə vaxt həmin əraziyə buraxılacaq. Bizim yayımlarımız davam eləyəcək, odur ki, ən son xəbərləri realdan alın, kanalı dəyişməyin.